Prezident İlham Əliyev aprelin 7-sində Ümumrusiya Dövlət Teleradio Şirkətinin teleradio aparıcısı Vladimir Solovyov ilə görüşüb. Vladimir Solovyov Bakıya ilk dəfədir ki, səfər etdiyini bildirərək, paytaxtımızda sürətli inkişaf proseslərinin onda böyük təsirat doğurduğunu və Bakının çox gözəl şəhər olduğunu vurguladı. Prezident İlham Əliyev Azərbaycanda gedən inkişaf prosesləri barədə danışarkən qeyd etdi ki, ölkəmiz haqqında reallığın dünya ictimaiyyətinə çatdırılması istiqamətində fəal işlər görülür. Dövlətimizin başçısı həmçinin Azərbaycanın tarixi və bugünkü reallıqları barədə söhbət açaraq Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın mövqeyini diqqətə çatdırdı. Prezident İlham Əliyev qeyd etdi ki, Azərbaycanla Rusiya arasında bütün digər sahələrdə olduğu kimi humanitar əlaqələr, o cümlədən media sahəsində də uğurlu əməkdaşlıq həyata keçirilir. Vladimir Solovyov ətraflı və dolğun informasiyaya görə dövlətimizin başçısına minnətdarlığını bildirdi. Azərbaycanda gedən proseslərlə yaxından tanış olmağın onun üçün böyük maraq doğurduğunu qeyd etdi.